Merhaba sizler, Ümit Televizyası'nın efendim. Medeni niyetimiz birleşir ve yeniden değişmez mekanda, değişmez zamanda sizlerle görüşümüze gelmişiz. Bugün de çok maraklı mevzuyla sizlerle görüşümüze gelmişiz ve çok güzel konuklarımız var. Çok samimi sohbet olacağına eminim. Ancak ben size hem şu olduğu kimi biraz intizarda saklayacağım. Konuklarımı ve mevzumu size açıklamayacağım çünkü teşekkürleriniz var. Teşekkür ederim bu güzel şarabı bize yarattığına göre Premium Expo Otel'e süsü olarak alarım elime. Bu güzel şarabı yarattığına göre bize eğer siz de özel günlerinizi, güzel günlerinizi yatta kalan etmek istiyorsanız mutlaka yolunuzu Premium Expo Otel'den salın. Nöbet teşekkürüm elinde gördüğünüz güzel deyime göre ayağınızı sağlarda süsü olarak nafikte teşekkürlerimi bildiriyorum. Eğer siz de hansı metrese geçmek istiyorsanız özel ve güzel görselmek istiyorsanız ve vaktiniz çok azdırsa emin olun ki ayağınızı sağlarda yolunuzu salsan gideceğiniz mekanda çok güzel görüneceksiniz. Hatta herkese soracak tepkiyle pardon elde ettiniz. Ve estetik ve güzellik salonu. Süsü olarak orada Rana Hanım'a teşekkür ederim. Tülpan Hanım'a teşekkür ederim. Elleri kızıldı. Doğrudan da güzel harikeler yaradırlar. Ve teşekkür ederim bize bütün teşkilatı destek gösteren herkese. Ve ben istiyorum bir için mevzumuza. Böyle bir deyim var. Deyim var ki, peşe seçimi insan karakterini değişir. Ancak bana da gelir ki, peşe seçimi medeni niyetli olmaktan insanı çekindirebilmez. Bugünkü mevzumuz peşe ve karakterdir. Bugün biz çok hürmetli idmançılarımızı da davet etmişik. Ve bana maraklı göre idman sahesini seçen insanların karakterine medeni niyetli kenarlı olur mu? Neyse, 11 kat Azerbaycan, 5 kat dünya çempiyonu, peşekarlar arası çempiyonlar çempiyonu kemerini ve dünya kubokunun sahibi emektar idman ustası Kamil Şerif'e bakınız. 3 kat dünya, 2 kat Avrupa ve dünya yolları çempiyonu, bir mektubiyetli şahsların idmana integrasiya birliğinin sədri Aynur Mermedova bakıyarız anlatın. London Paralimpiya oyunlarının galibi, dünya ve Avrupa çempiyonu, şöhret ordeni, emektar idman ustası, kadınlardan ibaret Paralimpiya yürüme komandasının baş meşgisi ve Bakı Paralimpiya Cüdok Klubu'nun rehberi Ramin İbrahimov. Hoş geldiniz. Ve her bir ruhun dinlenmeye ihtiyacı var. Bilirik ki ruhun gıdası nağmedir, musikidir. Allah hiçbir evi, hiçbir ocağı musikisiz eləməsin. Bugün de bizim şen kızlarımız, gözel hanımlar bizim ruhumuzu gıdalandırmak için. Burada da İnci Grupum, Şərnəm Hanım ve Xəyalı Hanım. Hoş geldiniz. Teşekkür ederiz. Kamil Bey. Benim. İdman sahəsini seçəndə mədəni niyyətdə kənar olur mu insan? Əvvəla sizi salam edirəm, çox sağ olun, təşəkkür edirəm ki, dəvət etmişsiniz. Bir idmanla, məsəl üçün, iri mədəniyyət ikisi bir arada, yəni ki, bir cəmləşir. İdman başqa bir sahədir, mədəniyyət başqa bir sahədir. Amma ikisi də bir-birindən başçısı, necə deyirlər, ikisi də bir-birindən əyəkləşən bir sahədir. Ümumiyyətlə, idmançı köbut mu olmalıdır? Xeyriyyətliyəm. Bəs necə olmalıdır? Ürəyi uşaq olmalıdır. Sadəcə bir də sormaq üçün idmançılardır, məsələn, köbut. Amma xeyir elə deyil. Çok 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 olur. Ümit Rami Bey, idmançı səbirli olur, səbirsiz olur. Çok sağ olun bizim burada davet edildiğinize göre. Elbette ki idmançı səbirli olur. Yani idmançı, biz mesela judo idman növünü götürəndə bize eyni zamanda səbiri de öyrədir. Judo idman növü bize eyni zamanda təlim tərbiyəni öyrədir. Mən eyni zamanda məşqçiyəm, Bakı Paralimpiya məşqçiyəm. Yəni biz orada idmançılar götürəndə, kiçik yaşlı uşaqlar, hətta valideynlər bizə müraciət edir ki, bu idmana gələndən sonra evdə də təlim tərbiyə, yəni ki, dəyişiklikdir uşaq. Yəni çox böyük effekt olub ki, bu idmanla məşğul olmalı. Yani əksin kömək edir. Hiç olmadı ki, böyle bir vəziyyətlə yaxlaşasınız. Kesə bilirlər ki, idmançı sandığına qol gücün var deyilir, mədəniyyətsizsən. Olur mu böyle bir hallar? Yani qol gücünə güvənirsən də? Yox, yani biz elə bir səbəb yaratmamışıq ki, biz o sözü desinlər, deməyiblər. Yani ki, biz onu deməyiblər. Anıq hanım, zərif çillərdə böyle bir vəziyyə götürürsünüz. Çətin deyil ki, qadın olaraq belə bir peşə sahib olmaq. İlk öncə salamlıyorum mənə sizlərə, təşəkkür edirəm verişə dəvət etdiyim üçün.
Həqiqətən də bu sualı mənə çox veriblər. Həm idman, həm ailə, həm ev çətin deyilmi mənim üçün? Düzdür, heç bir sənət, heç bir keşə asan deyil, hər bir çətindir. Gərək ötəsindən gələ biləsən. Amma nə qədər çətin olsa da bu mənim sevimli peşəmdir, həqiqətən də. Eləcə də o suala qaldı, idman və mədəniyyət, elə Ramin bəyin dediyi kimi, həqiqətən də çox vaxt uşaqları idmana qoyurlar ki, uşaqların orada necə deyərlər, həqiqətən idman uşağı və ya insanı dəyişir mədəniyyət baxımından. Siz fikir versəniz, həqiqətən idmana gedən uşaqla adi uşaq arasında çox böyük fərq var. Çünki idman insanı, eləcə də uşaqları mədəni eləməyə, onları tərbiyə, ümumiyyətlə tərbiyə verməkdə çox böyük kömək olur. Emə olurdu ki, tutaq ki, hansısa bir atmosfer yaranıbdır, siz çalışırsınız ki, qarşı tərəfə mədəni niyyətlə fikrinizi çatırsınız və anlaşılmazlığı aradan götürəsiniz. Amma elə bir atmosfer baş verir ki, artıq o mədəni niyyətinizi sizin qərar vermək istəyəndə qolda keçirsiniz, qol gücünü. O suala mən cavab verim. Birincisi, tanıyanlar bilir ki, biz idmançıyıq, nə də ki, bizlə elə bir yanı anlaşılmazlığı ola bilməz ki, yanı bizə. Məsələn, elə bir həddə çatdırsınlar ki, bir də onlara... Qorxu damı ilə gəlir. Qorxu yox, çəkinirlər də, idmançıdır. Biz o şəraiti yaratmırıq. Yəni, yaratmırıq. Ola bilər ki, haradasa, çox vaxt mənə sual veriblər ki, yəni küçədə kimsə sizə sataşıb, yəni siz onu döyürsünüzmü? Birincisi, mən həqiqətində rastlaşmamışam belə bir şeylərlə. Əgər o həddə çatdıralarsa, əlbəttə ki, cavabımı verərik. Amma ki, profesional idmançı heç vaxtı küçədə, yəni biz idmançıya ona görə yox ki, küçə döyüşləri üçün yəni məşq eləmirik. Biz məşq eləyirik ki, profesional olaraq Azərbaycanımızın bayrağını qaldıraq. Mən belə gəlir ki, əsl idmançı küçədə yəni gücünü göstərməməlidir. Amma onlar da Kamil bəy, düzdür mü? Məcburən və onlara da qola-qola namər verirlər. Əyv, olur, amma İdmansız çalışmalı ki, son dərəcədə, yəni ki, çünki Allah gücünü verir ki, 200 anlıq idmanda idmansız istifadə edəsin. Yəni, bazarda qədər idmandan zor olur, yəni dağdan zor olmalıdır. Amma siz deyən kimi də, yəni birdən elə olur ki, hətta yəni çıxılmaz bir vəziyyət qalır, dağlı olanda. Yəni, onu belə hallarını istəyirsiniz mi, vaxtdaşıyır? Xeyr, mənim yəni ki, elə vaxtım olmur ki, yəni o, elə bir məsələsi, üç sədə var olur ki, məsəlsin. Çox belə bir boş vaxtım olsun ki, elə bir şeyini açlaşın, yox, xeyr olmur. Qoba-qoba bir namər tətmə gətirmən, mərdə qoba-qoba namər eləmə tətmisində baş verirmi? Yox, inamsız mən yadıma gəlmir ki, mən küçədə davə eləyəm. Yəni, mən 10 yaşından idmandayam, uzun illər idmandayam. Həyatımda yarışlarda, təlim məşq toplantılarında, məşqlərdə keçirdim. Yəni, belə deyim ki, mən o azarımı idmanda tökmüşəm, heç mənə ehtiyac olmuyor. Yəni, hər kəs də bizi sevir, tanıyır, hörmət edir. Hər kəs sizi sevməlidir ki, sizlər bizim bayramı tanıyırsınız. Biz o səbəbi də yaratmırıq ki, yəni, ümumiyyətlə, yol gedirsən, maşın sürürsən, hər bir problem çıxa bilər insanın qarşısına. O insanı yola verirsən, gedir. Amma çox olur. Və sonra da o biləndə ki, sən kimsən, nə zamanı yola verirsən, o da bana üçün bir dərs olur, sənə sonra hörmətlə yanaşır ki, mən necə rəftar elədim, o necə mənimlə rəftar elədi. Bu səbəb yaratmırıq. Yəni, çünki bilirsiniz, bizə adicə yeni insanlar məşqə gələndə, biz onunla çox zərif hərəkət edirik, biz onu əzə bilərik, yəni ona zərər toxundura bilərik. Ona görə də ki, biz hər hansı bir vətəndaşla onunla biz dalaşsaq, onun müsəlçün ciddi şəkildə ona xəsarət törətsək, bu yəni sonucu yaxşı olmaz. Ona görə də biz çalışırıq ki, yola görək geçsin. Ən azından zərərsizləşdirək onu. Onda o zərərsizləşəndə ağrımı qıcaqmış? Yox, elə deyərək ki, ağrımı. Cüda idman da belə, ki, onu zərərsizləşmək olur. Dəqəcə. Ayıq hanım, idmançı olmağın pis tərəfi. Şimdi, bak, olur mu ki, fikirləşək ki, həmin yerə idmançı olmayardım? Yəni, sizdə hal-aqsa, hansı bir kompleks yaşadık yox? Deyərdim ki, yox, əksinə mən fərqli edirəm. Əksinə, həqiqətən də artıq, yəni, dünya, Avropa yerləri var.
Hərdən mənə deyirlər ki, bəlkə bəs deyilsin, boyasın, mənim işim də var. Amma bütün valla, nə deyim, nə qədər ki deymişəm, gücüm var, canımda güc var, idmanı davam elətdirəcəm, yanına düzdür, çətindir, hərdən olur. O məşqlər zamanı elə gün olur ki, gündə 3 dəfə məşq eləyirsən, yarışı çıxan vaxtları. İnsan bezir, həqiqətən bezir. Amma yenə də dözürük, yenə də dözürük ki, yer yoxdur, tüm keçəcək. Yəni, həqiqətən o dözüntülər olmasa, yenə də gəlib bir səviyyə üçün vardır. Kamil bəy, imançı olmağın pis tərəfi. Qətiyyən, böyle bir tərəf pis tərəfi yox. Pis tərəfi bir yarış qabağı çəkis almaqdır. Çəkindir mi çəkis almaq? Çox. Çox çəkindir. Hədsizlər. Şahın yaxşıdır, yəqin. Yəni ki, adam var, məsəl üçün, təkcə rahatsana bilir, biraz adamlar çətin salır. Məsəl, mən çətin salanlar bana. Xarakter canı cins nasıl? Səbirsizsiz, səbirliyisiz? Çox səbirsizəm. Amma səbirliyi göstərməyə çalışıram. Amma səbirsizsiz? Heç vaxtı səbirsizliyini gücdə vermirəm. Bəs idmançı olmasaydınız, yenə səbirsiz olardınız? Deyir, yenə səbir olaraq. Səbir, amma siz səbirsizsiniz? Mənim necə səbirsiz olduğunu hiç kimdə görmürüm. Mən gördüm, siz səbirsiz olun. Mən istəyirəm ki, çatıl da, səbir çatılır. Mən sizi görsənim, amma elə deyiləm. Amma xarakteri səbirsizsiniz də. Bəli, elə səbirsiz. O daxili xarakterini siz bilirsiniz. Əgər idmançı olmasaydınız, kimdən səbirsiz olardınız? Bilmem, normal həyat göstərərdim, olmasaydım, bəlkə də. Siz, tıx ki, şablon salacaq, amma bu salın heç içindən demək gəldik. Əgər, yerində peşə seçimlə qarşılaş olsaydınız, idmançı olardınızmı? Mütləq, əlbəttə ki. Çünki mən həyatdan əvvəl nail olmuşam, sonra idmana görə nail olmuşam. Mənim bəlkə, idmançı olmasaydınız, xarakteriniz bu yüklü kim olardı? Yəqin ki, insanın xarakteri heç vaxt dəyişmir. Yəni, o idmansı da olsa, həkim də olsa, hakim də olsa, onun necə xarakteri varsa, xasiyyəti varsa, idmanda da o xasiyyət gələcək. Hətta mən deyərdim, idmançı xasiyyəti necədir, güləşmək də olur. Yəni, bilirsiniz, bir insan səbirlidirsə, bir insan təmkinlidirsə, ağıllıdırsa, onun güləşmək deyil olur. Biraz güləşə təsir edir bu insan. Yəni, peşə insan xarakteri dəyişə bilər mi? Bax, mənə əsas maraqlı gəlir odur. Yəni, idmançıların bir ayrı xarakteri var. İdmançı səbirsiz olur, dalaqdan olur, təmkinsiz olur. Və yaxud da ki, bəlkə siz idmançı olduğunuzu da takip etməyən səbəb formalaşırdı. Yəni, idmançı olmaqdan özünüzü fikirləşirsiniz ki, mən idmançı olmaqsaydı, flaşı filan olardı və səbçilində. Peşə ümumiyyətlə dəyişə bilər nə səviyyədə? Ümumiyyətlə, idmançı olursan, yüksək səviyyədə bir idmançı olursan, sən bütün dünyanı gəzirsən, yəni bütün insanları görürsən, ölkələri görürsən, dünya görüşün artır. Yəni, buna görə insanın xasiyyəti dəyişə bilər. Yəni, ola bilər ki, mən fikirləşsəm, mən yaxşı dəyişmə, 10 il bundan öncə necə idim? İndi demək olar ki, dünyanın çox ölkələrində olmuşuqdur. Bütün ölkələrində, uzaq ölkələrində ki, olmuşuq. Hər yerin öz mədəniyyətini görürsən, hər yerin öz adət-ənənəsini görürsən. Və hərəsindən əgər sən yaxşı şeylər götürürsənsə, deməli, sənin xasiyyətin yaxşı doğru gedir. Ağabey, bax, idmançı olaraq, idmanı sizdən uğurladıqlara, sizin həyatınızda sizdən uğurladıqlara nəyi bilirik, çox şey dəhşədir. Və dəhşətləri göz qabağındadır, bunu Azərbaycan xalqı da bilir. Nəyi uğurluyur? Siz idman elə bir peşədir ki, yəni oğlanlar üçün başqa cürdür, qadın üçün başqa cürdür. Bizdə belədir ki, çox vaxtı qızlar idmana gedir, ailə qurandan sonra isə artıq idmana atırlar. Çünki uşa ailə qururlar, ailəlidirlər, evlat dünyaya gətirmədilər, onlar üçün çətindir. Amma məndə tam əksinə oldu. Yəni, mən ailə qurandan sonra bu taekwondo idmanı məndə məşğul olmuşum, amma ondan da var, atıcılıq idmanı da məşğul olurdu. Məndən çox şey uğurluyub idman, çünki idman elə bir şeydir ki, yəni bir ay, ən azı bir ay məşq eləməyəndə formadan qalırsan, formadan düşürsən. Təzədən o formaya düşmək üçün gərək yenə də aylarla məşq eləyəcək ki, həmin formaya qaydasın. Ona görə də mən daim idmandayam və elə olur ki,
Elə yerlər var ki, oradan qalırsan, məsəl üçün baxırsan ki, dostlar da, tanışlar da gəzməyə gedir, istədiyi yerlərə istirahətə gedir, ailəli gedirlər, amma onu biz eləyə bilmirik. Yəni, bizim sırf peşəmiz idman olduğu üçün, amma idmanı bıraxıb. Bunun sərbəstliyi alıb. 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 Sərbəstliyi Toydu getməmsən, qonaqlıq olub, ad günü olub getməmsən. Səndən dost tanışın deyir, sən başlara bilmirsən ki, məsəl üçün yarışın var, hər günün bir günü qızıl. Ümumiyyətlə, bax, dost tanışının vaxt keçmədiyinizə görə, müəyyən toylardan qaldığınıza görə və yaxud da müəyyən səbəblərə görə hepsənirsiniz ki, mən idmançı olmasaydım, bəlkə mən də rahat həyat keçirdərdim. Yoxun, amma onun daha başqa bir gözəndiyi var. Yəni, idmanın nə qədər sənin üçün önəmli olub, dəyərli olduğunu onu da dərk edirsən ki, yəni, yönə dəyərlidir ki, sən o, məsəl üçün hansısa bir o məclisə getməyib idmanı seçirsən. Əksinə, dostlar tanışda sənə qiddə edirlər ki, mən də səninki idmançılar. Qızlar desən, qorxulur, idmançı yanında oturursa, keçək sizə qızlar. Yediniz nətəndir, narahat mısınız? Sizin yaxşı. Nəhayət ki, bizə də söz çatdın olsun ki, biz idmançı deyirik. Bayaqdan deyirsən, bayaq. Çağırdığına görə səsini çıxarda bilmiyorsun. Yox, əksinə, məncə biz belə düşünürük ki, fərqi yoxdur müğəlliyə başqa sahədə, hər bir insanda idmançı ruhu olmalıdır. Bizdə də var, bizdə yəni. Bizdə də var, yəni. Əsasən də müğəllidə olmalıdır o idmançı ruhu ki, yəni müğəlli biraz bəzi müğəllilərdə fərqli olaraq biz yalnızca axranı daşımıyıq da, bizim özümüz bəsi yəni. Aha. Baxın, sizə bir sual verir. Şəhq xanımsınız, qeyd, günah xanımlarsınız, çox səmimi. Sizcə, sizin sənətiniz, sahəniz başqa bir sahə olsaydı, yenə belə səmiyyətiniz, şəhliniz olardı mı? Bəli, yəni, müğənni sənəti çox gözəl sənətdir əslində. Əslində, bu qəbul olunmasa da çox yerdə biz baxırlar, onu da deyim. Amma bu, bizim şəhliyimizə heç bir problem yaratmıyor, yəni insanlıqda fərqlidir. Yəni ki, sizin seçdiyiniz peşə, sizin xarakterinizi formalaşdırmıyor. Xeyr. Formalaşdırmıyor xarakteri, çünki bu ucu bizim canımızda var. Məsələn, səmimi, mehribanlıq deyib görəlik, amma bunu da deyək ki, hər yerdə də səmimi deyirik. Çünki bayaq xəyalə dediyi kimi, müğənni sənəti elə bir sənətdir ki, hər adam qəbul eləmir və ona görə çalışırıq ki, bəzi yerlərdə daha ciddi, daha ağır olaq. Onda da deyirlər ki, özümüzdən razısın, amma neyini artıq məcbur olmalı. Müğənni olaraq hansısa olduğunuz bir ortamda elə bir atmosfer yaranıb ki, sizin mədəni niyyətdən olmaqdan artıq çəkindirib də, yəni mədəni niyyəti kənara qoymuşsunuz, mədəni niyyətdə kənara olaraq davranmışsınız. Olub, çox olub. Əslində, mən çox səbirsizəm şəhərlərə baxmış. Elə olanda daha çox mənim səbirəm. Amma şəhərlər həmişə gözlüyü axtırır. Elə cavab verir ki, yəni, sakitçiliyindən bitirdi. Amma mən yox, yəni, çox tez coşanam, danışanam, belə çox qalaşanam. Yəni, əvvəlindən bildirirəm də ki, məsəl üçün, bu belə olmalıdır. Amma şəhərlərəm yox, gözlüyü axtırırında elə bir şey gözlür ki, o axtırır nöqtəsini okudur. Yəni, sakitçiliyini yola verməliyik. İlmançı ilə Muradız uşağım. Əslində, o sualı da məncə baxıyorum. İdmançı da müğənnilər. İkisi də yəni deyərdim ki, eyni peşədir. Çünki idmançılar da müğənnilərdir. Yeganə peşə sahiblərdir ki, Azərbaycan, yəni öz ölkəsini başqa ölkələrdə təmsil edirlər. Mən bu ilə sualım. Ancaq mən deyərdim ki, ixtisasından və vəzifəsindən asılı olaraq, işini bilən hər bir kadın vətənini xaricilərdə təmsil edə bilər, xarici ölkələrdə təmsil edə bilər. Yox, bilirsiniz necədir, edə bilər, amma sırf indi əsas idman da axı, idman da bir də müğənnidir, harasa çıxır, yəni yevra verir. Yəni, buna görə mən sırf idman da müğənni... Yəni, ən çox belə tanınır da, yəni Azərbaycan bayrağını qaldırır göylərə belə tanınır, yəni başqa hansısa edəyə bilərsin mən deyəm, yəni mən bunu bilirəm. Bir də ki, yeganə bir ailə başqanındandır ki, yəni o başqa bir ölkəyə gidəndə bizim bayrağımız yəni göyə qalır. Bu da bizim üçün büyük bir şərəfdir əlbəttə ki. Kızlar işləyir sizi, dinləyir sizi, biləsini ana verək, qurumumuzu dinləndirək, qurumumuzu qidalandıraq, buyurun. Aşkın da senin, o güzel ses gelini kaybolur.
ömrünün yarısını, peşəsini dəyişə bilərmi? Əlbəttə ki, dəyişə bilər. Amma ki, yaxşı olarsa dəyişməsin. Çünki insan bir peşəyə yaxşı yerlənmək istəyirsə, uşaqlıqdan laf böyüyənə kimi laf, nə qədər örgənsə, mən indi özündə də düz onu örgənirəm, hələ həm örgədirəm, amma yenə eyni zamanda örgədirəm. Yəni, peşəkar olmaq istəyirsənsə, peşəni tez-tez dəyişməmək məsələdir. Bax, nədə deməli qəyəm, xan? Çox ömrün yarısına gəlirlər, müəyyən adətlərini əldə edirlər. Təkdə deyilər ki, yox, mən istəyirəm doktor üçün formə ixtisası sahibləyəm. Və o burada zəhmət qalıb, qədərdən yenidən sıfırdan başqa bir sahədə. Bu nədə deməli qəyəm, insanın yararsızlığından bu, yoxsa? Yox, siz necə deyil, idman elə bir sahədir ki, yəni müəyyən yaş məhdiyyəti var da, yəni idmanı ömrünün axına qədər eləmək olmaz ki, artıq nəticə vermirsən, əgər artıq idmanda fəaliyyətin olmursa, orada yəni, daha bəs demək olar. Amma qaldı ki, peşə dəyişməz də ki, olar. Əgər sənin hansısa bir sahədə istedadın varsa, niyə deyilməyəsən? Yəni, tək ki, idmanda deyil ki, başqa, elə idmançı var ki, başqa istedadlara da malikdir. Əgər müəyyən bir qədər idman edirsən, idmanı bitirdikdən sonra isə artıq karyerini bitirib başqa peşə ilə də sahib ola bilərsin. Kamil, ne kadar müddətdə insan bilə bilər ki, idman olmuşdur, yoxdur, yoxdur? İnsan özünü nə vaxt kəşf edə bilər, hansı müddət ərzində? Onun idmançı çox vaxt özü dərk eləmir. Yəni, onu, onun məşrid məhkəməsi üçün, sən bu idmanda məhkəməsi yoxsan. Məsələn, sonra müəllim o məşrid özü bilər ki, məsələn, tələbələr gəlir. Tələbədə hissir ki, bu tələbənin gələcəyi var, yoxsuz. Onun çox çünki təcrübəsi olduğuna görə bilir. Heç bir idmançı özündə o zəif potensialı görmür. Hamı heç kim hoşumdan bunu nəticələr deyəcək, belirləyəcək, belirləyəcək, amma özü görmür. Onun məsələn məqsədir ki, bu sənin köşən deyil, məsələn, bu sənlik deyil, bu səndə alınmaz. Məqsəd o fərqlənən tələbi də xüsusi diqqət özündən asılı olmadan ayırır. Bilir ki, onda bu potensial var, uşaqlardan bir fərqli olan bütün diqqət alır. Ram hem onu daha az bilir. Ama hansı müddet ərzində, nə qədər müddet bəhs edər ki, bir insanın bu sahada qalıb qalmamasını güzərləşdir? İdmanda qalması. Ümumiyyətlə, insan yenə də özündən asılıdır. Yəni, bir insan talantdırsa, o sahədə talantdırsa, Allah sana ona o vergini veribsə, ümumiyyətlə, bizə uşaqlar gəlir idmançılar, uşaqlar məşqə yazılırlar. Uşaq var ki, bir dəfə hərəkəti göstərirsən, dərhal yerinə yetirir, düzgün çalışırlar. Uşaq var ki, 10 dəfə göstərirsən, onunda da səhv edir. Yəni, bir insan bir sahədə talantı, istedadı varsa, o tezliklə oraya yiyənib, yüksək səviyyədə nailiyyətlə əldə edir. Qızlar, siz müğənnilik peşəsini dəyişə bilərsiniz, idmançı ola bilərsiniz. Xeyr, idmançı ola bilməli, çünki bu bizim üçün istəyirlərmiş. Yəni, siz ancaq, özünüzü ancaq bilməyəm. Çox gözəl. Belə olan rolda yadıma ümumili liderimiz Hedəliyevin bir kəlamı düşdü. İnsan həyatda ancaq öz yerini tapmalıdır. Yalnız və yalnız öz yerini, özünə məxsus olan yerini. Bəli, çalışaq ki, öz yerimizi tapaq həyatda. Yanlış yer bizlik deyil çünki. Belə, mən təşəkkürlərini bildirirəm. Bizə bu gözəl şərait yaradan Premium Expo Otelə. Təşəkkürlərimi bildirirəm Anar və ya xüsusi olaraq bizə bu gözəl, komfortlu şərait yaratdığına görə. Təşəkkürümü bildirirəm deyilmə görə Ayan Style-a. Təşəkkürümü bildirirəm Estiletto Gözəllik Salonuna. İnanın ki, bu Estiletto Gözəllik Salonu içəri bir o qədər güləriz, gözəl kollektiv sizi qarşılayacaq ki, heç o vaxtın nə zaman gəlib keçdiyini belə hiss etməyəcəksiniz. Təşəkkürümü bildirirəm qonaqlarıma. Mən bilirəm ki, siz çox dəyərli vaxtınızı ayırmışsınız və bizim dəyərlərimizin sayıb gəldiyinizə görə sizə kanalımız adımdan və şəxsən öz adımdan təşəkkürümü bildirirəm. Çox sağ olun, həmişə var olasın. Nailiyyətləriniz daim və daim bol olsun, axarlı olsun. Biz sizinlə fəxr edirik. Çünki sizlər bizim təmsilçimizsiniz, belə deyək. Mən Azərbaycan gənclər adına sizə təşəkkürümü bildirirəm. Belə, əziz tamaşaçılar, bugünkü verilişimiz də beləcə sona çatdı. Hazırda siz bizim əlaqə nömrələrimizi görürsünüz. Təklif dəstəklərimizi, eyni zamanda iradlarınızı da bizə yaza bilərsiniz. Çünki səhv etmək aid deyil, ancaq səhvi düzəltməmək mədəni niyyətdən kənarda. Ümid Televiziyasının efirində mədəni niyyətimizin bugünkü buraxılışı da belə sona çatdı. Növbəti həftə dəyişməz zamanda, dəyişməz məkanda görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, mədəni niyyətli olun.